Uşaqlar, bugün biz danışacağıq dörd bucaqların sahəsindən. Biz o səfər fiqurların sahəsi olan üç bucaqların sahəsindən danışdıq. İxtiyar üç bucağın sahəsindən danışdıq. Düz bucaq üç bucağın sahəsindən danışdıq. Bərabər tərəf üç bucağın sahəsindən danışdıq. Bərabər tərəf üç bucağın sahəsindən hamısından danışdıq. İndi danışırıq dörd bucaqların sahəsi. Birinci dörd bucaqların sahəsindən danışacağıq paralelogram sahəsindən. Paralelogram nəyə deyilirdi? Qarşı tərəflər cüt-cüt, paralel və bərabər olan dörd bucaqlıya paralelogram deyilir. Paralelogramı xassələn bilirdik. Paralelogram diagonalılar bir-birinə bərabər deyil. Paralelogram diagonalları bir nöqtədə kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Paralelogram diagonalları daxil bucaqların tən bölənləri deyil. Qısa olaraq məlumat verdim. Paralelogram qarşı tərəflər bir-birinə bərabərdir bilirsiniz. Və salam. Bir də paralelogramı dedik ki, bir dənə diagonalı həm paralelogramı sahələ bərabər olan iki dənə üç bucağı ayırır. Amma 4 dənə diagonal, 2 dənə diagonal isə onu sahələ bərabər 4 bərabər 3 bucağa ayırır. Paralelogram öz sahə üstü nədir? Paralelogram sahəsi tərəf ilə ona çəkilmiş hündürlük hasilinə bərabərdir. Biz bilirik ki, paralelogram kör bucaq təpəsindən qarşıdakı tərəfə 2 dənə hündürlük çəkmə olur. Kör bucaq təpəsindən bir bura. Bax, bu tərəfin uzunluğu B olsa, B. Bu tərəfi çəkilə hündürlük olacaq HB. N-in uzunluğu A olsa, o A-nı işarələsək. Onda N-nə çəkilən hündürlüyün uzunluğu olacaq HA. Aydındır. Yəni bura A-dırsa, burada A-dır, bura B-dir. Onda paralelogram sahəsi S, A, B, C, D bərabər olacaq. A vurulsun HA. Burada bölünsün 2 yoxdur. Bölünsün 2 söhbəti 3 bucaqlar deyilir. Paralelogram sahəsi elə tərəf ilə ona çəkilmiş hündürlük hasilindən bərabərdir. A vurulsun HA və ya da B vurulsun HB. Burada bir şey qeyd edin ki, sizə uşaqlar, böyük tərəfə çəkilən hündürlüyün uzunluğu kiçik olur, kiçik tərəfə çəkilən hündürlüyün uzunluğu böyük olur. Məsələn, biz bilirik ki, paralelogram E-nin uzunluğundan kiçikdir. A, B-dən nədir? Kiçikdir. Amma A tərəfindən çəkilən hündürlük, HA, B tərəfindən çəkilən hündürlük də nədir? Böyükdür. Bu da məsələ həllində sizə çox lazım olasıdır. Olduqca lazım olasıdır. Yadınızı saxlayın. Kiçik tərəfə çəkilən hündürlük uzundur, yəni böyükdür. Böyük tərəf çəkilən hündürlük isə daha qısadır. Aydındır. Bir də paralelogram bir sahə düsturu odur ki, paralelogram sahəsi iki tərəf və bu tərəf arasında qalan bucağın sinus hasilinin özünə bərabərdir. Yarısı söhbət yoxdur yenə. S, A, B, C, D bərabərdir. A vurab B vurulsun sinus alfa. Yenə deyirəm, sinusla işləmək istəmirsinizsə, burada yenə hündürlük çəkəsiniz. Düz bucağı, üç bucağı gətirib, Pifagor teoremini və yaxud da ki, 30 dərəcə, 60 dərəcə görə verilibsə gər, yazıb, hesablayasınız. Başa düşdünüz. Bir də uşaqlar, paralelogramın sahəsi, nəinki paralelogramı, ümumiyyətlə, istənilən dörd bucağın sahəsi, diagonalları ilə diagonallar arasında qalan bucağın sinus sahəsinin yarısı bərabərdir. Bu bütün dörd bucaqlara aiddir. Sizi trapezi olsun, sizi kvadrat olsun, sizi romb olsun, sizi düz bucaq olsun, hamısına aiddir. Bax, paralelogram çəkdik belə. A, B, C, D. Diagonal biri budur, biri də bu. AC diagonal uzunluğunu işarə edək D1-nə, BD diagonal uzunluğunu işarə edək D2-nə. Bu arasından qalan bucağın qiyməti olsun gamma. Hər hansı bir bucaqdır. Onda bu paralelogram sahəsi S, A, B, C, D bərabərdir. 2-də 1 vuraq, D1 vuraq, D2 vurulsun sinus gamma. Bu düsturdan istifadə edəsiniz. Yenə deyirəm, bu tək paralelogram üçün yox, bütün dörd bucaqlara aiddir. Aydındır. Bunlara misal olaraq, tutaq ki, paralelogram uzunluğu verib 7, buna çəkilən hündürlük də verib 3. Bunu paralelogram sahəsini tapasınız. 3-ü 7-yə vurasınız, yəni S bərabər olacaq. 3 vursun 7 bərabərdir 21-ə. Aydın nə deyirəm? Fikrim aydınsa. Və salam. Bura məsələn 30 dərəcə verilibsə, 30 dərəcə hündürlüyün qiyməti verilməyib məsəl üçün. Buranı verib, tutaq ki, qiyməti verib 8. Nəmin burada verilib, tutaq ki, N olsun 6. Deyəsiz ki, bu paralelogramın sahəsini tap. Sən ya, əgər iki tərəfə olmasına qalan bucaq verilibsə, ya bu düsturdan istifadə edib tapmalısan, ya da ki, buradan bir hündürlüyü endirirsən, hətta ki, burada endirilib o şəkildə. Biz də burada düz bucaq, şübcə alınaraq, bura M yazsaq, biz bilirik ki, 30 dərəcə bucaq qarşısından kat et, hiptonuzun yarısına bərabərdir. Ya, 6-ın yarısı olacaq 3. 3-ü də 8-ə vurub, 24 tapacaqsınız. Aydındır. Yəni, burada məncə qeyi problem yoxdur. Yox, düsturuna yazmaq istəsən, yazarsa 6 vurulsun, 8 vurulsun, sinus 30 dərəcədə alır 2-də 1. 48-də 2-də 1-ə böləndə qalacaq 24. Vəssalam.
Uşaqlar, indi biz danışacağıq düz büzahlının sahəsindən. Biz ibtidai sinifdən bilirik ki, düz büzahlının sahəsi eni ilə uzunluğunun hasilinə bərabərdir. Düz büzahlı biz bilirik ki, diagonalları bir-birinə bərabərdir. 90 dərəcə, 90 dərəcə, 90 dərəcə, 90 dərəcə. Bura A-dirsə, burada A-dır, bura B-dirsə, bura B-dir. Onda sahəsi S, A, B, C-də düz büzahlının sahəsi olacaq. A vurulsun B-yə. Yəni, bu aşağı sinifdən bilirik. Bu da əslində o iki tərəf onlarsa qalan bucağın sinus hasını alınır. Uşaqlar, sinus 90 dərəcə 1 alır deyə, o yazmışdıq bəyə paralelamda, AB vurulsun sinus alfa. Orada sinus 90 dərəcə 1-ə bərabərdir, bu da 90 dərəcədir. Çünki iki tərəf arasında qalan bucaq nədir? 90 dərəcə. Sinus 90 dərəcə 1 aldığı üçün, yəni o 1 yazılmır, elə olur A vurulsun B. Fikir aydındır. Bir də düz bucağın diagonalları dedik axı, bir-birinə nədir? Bərabər, 90 dərəcəni silin, bizə mani olmasın. Bu diagonal D idisə, bu diagonal D idi. Bunlar arasında qalan bucağı bir bet dənə işarələsək, bet dənə, məsəl üçün. Lab alfa olsun, fərq yoxdur. Yəni, deyəsək ki, alfa deyilmiz yatır, alfa olsun. Onda bu düz bucağın sahəsi S, A, B, C-dir. Bayaq bir dənə dörd bucaqlar üçün düstur dedimək. Dedim, istənilən dörd bucağın sahəsi diagonalları ilə diagonal arasında qalan bucağın sinus hasilinin yarısına bərabərdir. Yəni, burada 2 dəbə vurulsun, bu diagonallar bir-birinə bərabərdir axı. D vurulsun, D. Vurulsun nə? Bir də sinus alfa. O da bərabər olur. D-ni D-yə vuran D kvadrat edir. D kvadrat vurulsun sinus alfa bölünsün ki, düsturun biri də bu. Ola bilər ki, deyək ki, düz bucağın diagonalını verər. Tutaq ki, 5 cm. Deyək ki, bu arasından qalan bucağı verər. 30 dərəcə. Yəni, düsturu yerinə qoyub tapa bilərsən. Yəni, şərt deyil ha, bunu yazasan. Diagonalların qiymətini verər. Burada... bərabər almış bucaqlar. Burada diagonal ümumi 5 isə, 5 olmasına 10 yazım. Diagonal özü 10-dursa, demək yarı bölünür ta ki 5-5 düşür uşaqlar. Bildiniz? Yarı bölünür də bu 10 nöqtəsindədir. Deyək düz bucağın diagonalları kəsişmə nöqtəsinin yarı bölünür. Ta ki bunlar arasında qalan bucağı da verib 30 dərəcə. Bura 30 dərəcə verib. Buradakı 3 bucağın sahəsini tapmağa çalışacaqsınız. Burada hündürlük çəkəsiz belə və s. Burada işləyib tapasınız. Yəni ona uyğun bir qiymətdə verir də sizə. Sonra bir də düz bucağın sahəsi haqqında iki dənə düstur var. Biri eni uzun hasilinə bərabərdir, bir də diagonalın kvadratı, diagonal arasında qalan bucağın sinus hasilinin yarısına bərabərdir. İndi isə danışaq kvadrat. Kvadrat nəyə deyilirdi? Bütün tərəflər bərabər olan düz bucaqlıya kvadrat deyilir. Kvadratın bütün tərəfləri bir-birinə nədir? Bərabərdir. Kvadrat haqqında xas, kvadratın xassələrini bilirik. Hansı xassələr var? Kvadratın diagonalları uşaqlar bir-birinə bərabərdir. Kvadratın diagonalları bir nöqtədə kəsişi və kəsim nöqtəsinin yarıya bölünür. Bir də kvadratın diagonalları kəsim nöqtəsindən bir-birinə perpendikulyardır, yəni 90 dərəcə bucaqlıqla kəsişir. Bir də kvadratın diagonalları daxil bucaqların nəyidir? Təmbirlənmələridir. Yəni çıxdığı bucaqları yarı bölürlər. Yəni diagonallar özü kvadratın diagonalları özləri nədir? Simmetri oxlarıdır. 4 dənə simmetri oxu var da, ikisi belə gedir. Biri də belə. 2 2 4 dənə simmetri oxu var. Nəysə, kvadratın tərəfin uzunluğunu A-nı işarələsək, hamısı A olacaq. Biz də bilirik ki, aşağı sinifdən kvadratın sahəsi onun bir tərəfinin kvadratına bərabərdir. O da yenə buradan alınır. A-nı B-yə vuran AB edir. Burada A-nı A-ya vuran nədir? A kvadrat. Eni də A-dır, uzunluğu da A-dır. S kv yazım, kvadrat yəni. Bərabər nə? A kvadratı. Biz bir də dedik ki, kvadratın diagonalları bir-birinə nədir? Perpendikulyar belə. 90 dərəcə bucağın kəsişir də belə. Düzdür, bura 90 dərəcədir. Və diagonallar bir-birinə bərabərdir. Ax, bura D-dirsə, bura D-dir. Onda S kvadrat, S kv yana yazıram, bərabərdir. Bayaqki kimi 2 dəbə 1 vuraq D vurulsun D vurulsun. Bunlar arasındakı bucaq bəllidir. Sinus nədir? 90 dərəcədir. Həmişə. O da bərabərdir. Sinus 90 dərəcənin qiyməti nəyə bərabərdir? 1-ə bərabərdir. Triqonometrik cərbələrə görə. O da olacaq 2 də D kvadratı. D-nin D-yə vuran nədir? D kvadrat. Deməli, kvadratın sahib üstündən biri odur ki, S bərabərdir, S kv bərabərdir, D kvadrat bölünsün ki, yəni DNA kvadratının yarısına bərabərdir. Aydındır. Bu da kvadrat haqqında iki dənə düstur bəhs edir məncə. Məsələn, kvadratın DNA uzunluğunu verirlər, D-nin qiymət verir, tutaq ki, 100, deyək ki, bu kvadratın sahəsini tap. Yazarsan ki, S kv bərabərdir, 3-ün kvadrat bölünsün 2, o da 2 də 9, yəni 4 tam, 10 da 5 və s. Yəni belə tapmış olarsınız. Tərəfin uzunluğu veribsə, bu düsturdan istifadə edəcəksiniz. DNA-nın uzunluğu düsturu veribsə,
bu düsturdan istifadə etmiş olasınız. İndi isə uşaqlar danışırıq rombu sahasını. Romb nəyə deyilirdir? Bütün tərəflər bərabər olan paleqrama romb deyilir, düzdür? Rombun hansı xassələri var idi? Rombun hündürlüklər bərabərdir. Yəni körpüz atəbəsindən paleqramda olduğu kimi iki dənə hündürlük çəkmə olur. Hündürlüklər bir-birinə bərabərdir. Rombun diyanallar bir-birinə bərabər deyil. Rombun diyanalları bir nöqtə kəsici və kəsmə nöqtəsinin yarıyə bölünür. Rombun diyanalları kvadratda olduğu kimi düzbucaq altına kəsişirlər, yəni bir-birlərinə periperiklərdə, yəni 90 dərəcə bucaq altına kəsişirlər. Sonra rombun diyanalları çıxdığı bucaqlar, yəni daxili bucaqlar nə idi? Təmbələnlərdir. Rombun bütün tərəfləri bir-birinədir, bərabərdir. Rombun hündürlük düzsü h bərabərlik kök d1 vursun deyək ki, bölünsün. Kök altında d1-in kvadratı üstə d2-nin kvadratı. Neysə. Romb çəkirik. A B, C, D. Bu rombun bütün tərəfləri bərabər olduğu üçün A, A, A yazırıq. Buradakı iti bucağı da olsun alfa. Onda rombun sahəsi. Rombun sahəsinin, rombun dediği hündürlüklər bir-birinə nədir? Bərabərdir. Bu tərəfdə çəkilən hündürlük H-dır. Daha H, A yazmırlar uşaqlar. H, A bayaq istiqamət verirdik də paleqramda. Burada istiqamət verməyə ehtiyac yoxdur. İndeksini heç nə yazmaya ehtiyac yoxdur. Çünki bu tərəfdə çəkilən hündürlüklə bu tərəfdə çəkilən hündürlük bir-birinə nədir? Bərabərdir. Aydındır. Rombun sahəsi S romb bərabərdir. A vurusu nəyə bərabərdir? H-a. Vəssalam. Məsələn, rombun tərəfinin uzunluğu verir 5 cm, hündürlüyü verir 3 cm. Sahəsi olacaq 5 vurusu 3, bərabər neçə? 15. Sahə düşdür qod. Çox rahat. Bir də rombun sahəsi, paleqramda olduğu kimi, iki tərəfə arasında qalan bucağın sinus hasilindən bərabər. Yarısını yox, hasilindən bərabər. Yəni S romb bərabərdir. A vuraq A. İki tərəf, bu tərəf A-dır, bu tərəf A-dır. Aralarından qalan bucaq deyəndə iti bucaq nəzərə tutulur. Kör bucaq yox. A vurusu, A vurusu nə? Sinus alfa. O da bərabərdir. A kvadrat vurulsun sinus alfa. Bir də dedik ki, rombun diyanalları bir-birinə nədir uşaqlar? Perpendikulyar. Buyurun. Uşaqlar, dedik ki, rombun sahəsi diyanalar hasilinin yarısına bərabər. Niyə? Ona görə ki, rombun diyanalları bir-birinə nədir? Perpendikulyar. Diyanalar bir-birinə bərabər deyil. Birini D1-in işarə edirəm. Deyir ki, AC diyanalın uzunluğu D1-dir. BD diyanalın uzunluğu D2 olsun. Bu da 90 dərəcədir. Perpendikulyar işarəsidir. Yəni 90 dərəcə. Biz bayaq dedik ki, istənilən 4 bucaqlığın sahəsi diyanallar hasili, diyanallar arasında qalan bucağın sinus hasilinin nəyinə bərabərdir? Yarısına bərabərdir. D1, 2-də 1 vurulsun, D1 vuraq, D2 vuraq, sinus 90 dərəcə. Çünki diyanallar arasında qalan bucaq 90 dərəcəyə bərabərdir. O da bərabərdir, 2-də 1, D1 vurulsun, D2. Sinus 90 dərəcədə nəyə bərabər? 1-ə bərabər. Yəni, D1 vurulsun, D2 bölünsün 2. Ona görə deyirlər ki, rombun sahəsi diyanallar hasilinin yarısına bərabərdir. Deməli, rombla bağlı 3 dənə düstur oldu. Düsturun biri oldu ki, tərəf ilə ona çəkilmiş hündürlük arasında bərabərdir. Tərəf ilə ona çəkilmiş hündürlük arasında. A vursun H. Biri oldu, iki tərəf ilə o tərəf arasında qalan bucağın sinus hasili. Tərəflər bir-birinə bərabər olduğu üçün A kvadrat vurulsun, sinus alfa oldu. Bir də diyanallar hasilinin yarısı bərabərdir. Bəzi sual çıxır ki, rombun diyanalının biri D1 bərabər tutaq 5-dir, D2 bərabərdir, 4-dür. Deyəsiz ki, sahəsini tap. Diyanalla bağlı qiymət verilibsə, deməli, rombun sahəsini bunu tapasınız. S romb bərabərdir, 5 vurat 4 bölünsün 2. O da bərabər 10-a. Yəni, 22 böləndə 10 düşəcək. Vəssalam. Şuralar, indi biz danışacaq trapesiyanın sahəsindən. Trapesiya haqqında məlumat vermişdik o səfər. Trapesiyanı biz bilirik ki, trapesiya nəyə deyilir? Yalnız iki qarşı tərəfə paralel olan 4 bucaqlar trapesiya deyilir, paralel tərəflər trapesiyaya oturacaqlar, paralel olmayan tərəflər trapesiyanın yan tərəfləri deyilirdi. Trapesiyanın yan tərəflərinin orta nöqtələrini birləşdirən parasiyaya trapesiyanın orta xətt deyilirdi. Orta xətt nəyə bərabər idi? Oturacaqlar cəminin yarısına bərabər idi. Dedik ki, orta xəttdə oturacaqlar nədir? Paralel olub və onların cəminin yarısına bərabərdir. Sonra trapesiyanın iki növündən danışdıq. Biri düz bucaqlı trapesiya, bir də bərabər olan trapesiya. Bərabər trapesiyanın xassələri nə idi? Oturacaq iki bucaqlar bərabər idi, diyanallar bir-birinə bərabərdir. Əgər dedik ki, diyanalları bərabər olan trapesiyanın diyanalları bir-birinə perpendikulyar olarsa, hündürlük nəyə bərabərdir? Orta xəttdə. Düzdürmü? Düz bucaqlı trapesiyada hansı xassələr var idi? Orada dedik, trigonometrik nisbətlərdən istifadə edirik. Belə. Trapesiyadan danışırıq.
Trapezyan sahəsi dedik ki, nəyə bərabərdir? Demədik, deyəndir. Oturacaqlar cəmi ilə hündürlük hasilinin yarısı bərabərdir. Yuxarı oturacağımız uzunluğu A olsun, aşağı oturacağımız uzunluğu B olsun. Burada bir də hündürlüyü endirərək H. Deməli bu trapezyan sahəsi S A B C D trapezyasının sahəsi oturacaqlar cəmi ilə hündürlük hasilinin yarısı bərabərdir. Məsələn bu oturacağın uzunluğu olsun 8, bu oturacağın uzunluğu olsun 2, hündürlüyün uzunluğu olsun 3. Onda bərabər olacaq 8 üstə gələk 2, vuraq 3 bölünsün 2. 15 15. Düz yazımı? Düzdür. Aydındır. Vəssalam. Yəni sadə bir şeydir. Yəni oturacaqlarını verir, hündürlüyünü verir, tapırsan. Bir də bayaq dedim ki, bərabərliyi trapeziya verirsə, desə ki, trapeziyanın diagonallar bir-birinə perpendikulyardır. Onda dedik hündürlük nəyə bərabərdir? Orta xəttə bərabər. Məsələn belə bir bu məsələn bu burada yox, ayrısını çəkim. Bir dənə bərabərliyi trapeziya verdik tutaq ki A B C D. Tutaq ki 2 dənə diagonal çək. Bu bərabərliyi trapeziyadır. Bir xətt, bir xətt. Və bu diagonallar 90 dərəcə buz altına kəsişəsi olsa, bunun hündürlüyü H-ı, hündürlüyünə H. Hündürlüyü nəyə bərabərdir dedik? Orta xəttə. H bərabər olur. Orta xəttə M ilə işarə edilmiş, kiçik M hərfi ilə. Orta xəttə nəyə bərabər idi uşaqlar? Oturacaq cəminin yarısına bərabərdir. A plus B bölünsün 2. Onda bunun sahəsi S, A, B, C, D bərabər olacaq. Trapeziyanın normal sahəsi nəyə bərabərdir? Oturacaq cəminin hündürlüyü asının yarısına bərabərdir. Da. A plus B bölünsün 2, vurus H-ı ayrıca yazın. Bu A plus B bölünsün 2 də nəyə verir? Orta xətti. Aydındır. Oturacaq cəmin yarısı nəyə verir uşaqlar? Orta xətti verir da bunu. Bunun yerinə M yazsam, M vurusu nə olacaq? H. Burada da diagonallar bir-birindən perpendikulyar olanda H M-ə bərabər olurmu? H-ın yerinə M yazsam, H-ın yerinə M yazsam, olacaq M kvadrat. Və ya da burada M-in yerinə H yazsam, H kvadrat olacaq. M-in yerinə H qoysam, H-H-H vura nədir? H kvadrat. Yəni, bərabərliyin trapeziyanın diagonalları bir-birindən perpendikulyar olarsa, onun trapeziyanın sahəsi ya hündürlüyün kvadratına bərabərdir. Hündürlüyün kvadratı ya da orta xəttinin kvadratına bərabər olmuş olur. Bunu da bilmiş olun. Bildiniz? Bir də sual düşər ki, aşağıdakı təkliflərdə hansı doğrudur? Belə bir şeylər verər, yəni məlumatlı olun. Şərt deyil belə hesablayacağız. Yəni məlumatlı olmaz. Siz normalda bu düstura görə siz hesablayın, qurtarsın getsin. Sadəcə məlumat üçün sizə dedim. Bir də uşaqlar, trapeziyə bağlı belə düstura var. A, B, C, D. İki dənə diagonal çəkirik belə. Bu ixtiyar trapeziyadır. İxtiyar trapeziyadır. Burada bax, buranın sahəsini, bax aşağıda qalan üçbucağın sahəsini. Buradakı üçbucağın sahəsini görürsüz. Bura 10 işarə edək, diagonal keçməyin. AOD üçbucağın sahəsini S1-ə işarə edin. BOC üçbucağın sahəsini S2-ə işarə edin. ABO üçbucağın sahəsini S3-ə işarə edin. COD üçbucağın sahəsini S4-ə işarə edin. Buradakı üçbucaqların sahələri həmişə bir-birinə bərabərdir. Bu üçbucağın bu üçbucağı oxşardır. Amma bunlar bir-birinə nədir? Konkretdir. Yəni bərabər üçbucaqlardır. Yadınızda saxlayın həmişə. Onda S3 bərabərdir S4-ə. O da bərabərdir kök altında bunların hasilinə. S1 vurulsun S2-yə. Bu düsturu bilsəz əla olar. Çox bəzən lazım olur. Çox vaxt yox. Bəzən lazım olur. Yəni bu üçbucaqların sahələri bir-birinə bərabərdir və bu sahələr də kök altında bunların hasilinə bərabərdir. Bir də bu trapeziyanın sahəsi S A B C-dir trapeziyanın sahəsi. Kök alt mötərizə içərisində, üzr istəyirəm, mötərizə içərisində kök altında S1 plus kök altında S2-nin mötərizə kvadratına bərabərdir. Yəni kök altında S1 plus kök altında S2-nin kvadrat kök altından gedir söhbət. Bunların cəmi nəyə bərabərdir? Kvadratına bərabərdir. Bu düsturları konkret olaraq əzbər bilin. Bir də uşaqlar, ixtiyari trapeziyanın, ixtiyari trapeziya söhbət gedir. Diagonallar arasında qalan bucaq qamma olsa, qamma. Bu diagonal AC diagonalın uzunluğunu D1-ə işarə edəsəm, BD diagonalın uzunluğunu D2-ə işarə edəsəm, ona trapeziyanın sahəsi SABC-dir. Yenə deyirəm, bu bütün 4 bucaqlara aiddir. Bu sahə düsturu. 2DB vurulsun, D1 vurulsun, D2 vurulsun, sinus qamma olacaq. Bunu paleoqramda yazdırdım sizə. Yəni bu düstur hamısı üçün nədir? Keçərlidir. Yəni trapeziyanın sahəsi diagonalları ilə diagonal arasında qalan bucağın sinus hasilinin yarısına bərabərdir.
Uşaqlar, əgər ixtiyar bir dörd bucağının daxilinə çevrilə çəkilərsə, onu həmin dörd bucağın sahəsi qarşı tərəfdən cəmi ilə bu dörd bucağın daxilinə çəkilmiş çevrənin radius sahəsinə bərabərdir. Baxın, bir dənə ixtiyar bir dənə çevrilə çəkək. Bu çevrə daxil olacaq uşaqlar. Bunun xaricində ixtiyar bir dörd bucağı çəkək. Əgər bu daxil çəkilmiş çevrədirsə, demək bu çevrənin əyrisi, yəni halqası dörd bucağın hər bir tərəfinə toxunmalıdır. İxtiyar bir dörd bucaqlı, mənşəyi bilməyən bir dənə dörd bucaqlı. Burada yanlış elədim. Əslində toxunu var, prosto mən buradan səhv çəkdim. Neyse, siz elə toxunmuş kimi bilin. Belə. Bu da toxunma nöqtələr. Toxunma nöqtələr. Oldu. A, B, C, D. Bu dörd bucaqlının təpə nöqtələrdir. Tərəflərin uzunluğu bura olsun A, bura olsun B, buranın uzunluğu olsun, B-sinin uzunluğu olsun, C, AD-nin uzunluğu olsun, tutaq ki, D. Bu da çevrə mərkəzi. Biz də bilirik ki, çevrənin radiusu, radius toxunana, toxunma nöqtəsində nədir həmişə? Perpendikulyar. Bu dörd bucağın tərəfləri bunu toxunanlar sayılır, düzdür. Yəni bu çevrə mərkəzindən bura çəkilən radius nədir? Toxunana nədir həmişə? Perpendikulyar. Yəni bura 90 dərəcə qoyuruq. Yəni eyni şəkildə bura 90 dərəcə var. Bura 90 dərəcədir. Hamısı radiusdur. Bura nədir? 90 dərəcə. Aydın oldu, bura nədir? Radiuslar. Gördünüz, kiçik yerinə işarə edilmir radiusu. Niyə? Çevrə daxildə olan da onun radiusunu kiçik yerinə işarə edirlər. Ona bu dörd bucağın sahəsi S, A, B, C, D bərabərdir. Bayaq dedim ki, nətəri düzdür? Qarşı tərəflərin cəmi ilə həmin çevrənin daxilini çəkmiş, bu dörd bucağın daxilini çəkmiş çevrənin radius sahəsinə bərabərdir. Yəni, A üstə gələk B, A ilə B qabaq-qabaq durur baxı. Vuraq R və ya uşaqlar C ilə D-ni götürə bilərsə. Hansı tərəflə verilmişsə ona görə işləyəsiniz. C üstə gələk D, vuraq nə? R. Bu düsturdan istifadə edəsiniz. Yenə deyirəm, qarşı tərəfdən cəmi ilə bu 4 bucağın daxilini çəkmiş çevrənin radius sahəsinə bərabərdir. Bu da lazım olur. Test imtihanlarına, sınav imtihanlarına bu sual düşür. Deyim ki, xəbəriniz olsun. Yəni, nadir hallara düşən sualdır. Uşaqlar, indi biz danışacaq düzgün 6 bucağın sahəsindən. Düzgün figur nə idi? Düzgün çox bucaqlı. Bütün tərəfləri və bucaqları bərabər olan çox bucaqlıya düzgün çox bucaqlı deyilir. Düzgün 6 bucaqlıda, yəni bütün tərəfləri onun bərabərdir və hər bir bucağı da bir-birinə nədir? Bərabərdir. Bucaqlar bərabər, tərəflər bərabərdir. Düzgün 6 bucağını çəkək. İndi mən burada tam-tamına dəyər çəkə bilmərəm, çünki gözəyər çəkə bilərəm ancaq. Belə. A, B, C, D, C, D, Y, F. Görürsünüz, 6 təpə nöqtəsi var, 6 bucağı var. Düzgün 6 bucağının biz bir bucağını tapa bilərik. 180 dərəcə vurulsun, en çıxılsın ki, bölünsün en üstündən. Burada tərəflərin sayı 6-dirsə, en deməli 6-dirsə, 180 dərəcə vurulsun, eni yerə yazıram 6 çıxılsın, 2 bölünsün 6. 30, bu da 4, neçə edir? 120 dərəcə. Deməli, bunun hər bir bucağı neçə dərəcədir? 120 dərəcə. Yəni, hər bir daxil bucağı 120 dərəcəyə bərabər. Biz də dedik ki, düzgün 6 bucağının əsas nəyə ilə danışılır? Bir böyük diagonalına, bir də kiçik diagonalına. Böyük diagonal hələ budur, B-Y diagonalı uşaqlar. Biz nədən danışırıq? Figurların sahəsi mövzusu. Deməli, biz bu düzgün 6 bucağının sahəsini araşdırmalıyıq. Yəni, sahəsi necə tapılır? Mən bu düzgün 6 bucaqlı üçün 3 dənə sahə düsturu yazdırmalıyam. Bir tərəflə bağlı sahə düsturu, bir bu düzgün 6 bucaqlının xaricində çəkilmiş çevrənin radiusu ilə bağlı sahə düsturu, bir də bu düzgün 6 bucaqlının daxilində çəkilmiş çevrənin radiusu ilə bağlı sahə düsturu. Düzgün 6 bucağının tərəfin uzunluğu A-nı işarələsəm, bütün tərəflərin uzunluğu A. Çünki bütün tərəflər bir-birinə nədir uşaqlar? Bərabər. Bu düzgün fiqur olduğu üçün bu fiqurun, yəni 6 bucaqlının daxilindən və xaricindən çəkilmiş çevrələrin mərkəzləri bax, diagonalların kəsmə nöqtəsinə düşür. Yəni bura düşür. Bax bura. Yəni bu böyük diagonalın tən ortasına. Aydındır. Yəni bax, bərabər tərəfi üç bucaqda, düzgün üç bucaqda. Onu görürsünüzmü? Daxilindən və xaricindən çəkilmiş çevrələrin mərkəzləri üst-üstə düşür. Düzgün fiqursa, deməli onun daxilindən və xaricindən çəkilmiş çevrələrin mərkəzləri üst-üstə düşəcək. Mən bunu çəkərəm, sadəcə niyə çəkmirəm?
qarışdırmasın deyə. Kənarda çəkərəm, hələ bez danışım. Sonra göstərərəm nə tür olur. Bu O deməli çevirən mərkəzdir. Deməli uşaqlar, əgər bu çevirənin xaricinə nəsə hələ danışmayaq. Bunları birləşdirək belə. Belə bu forma bax belə birləşdirək. Bunlar DNA-lardır. Təkcə bunlar DNA deyil ki. Belə bax gördünüz. Bu kəsim nöqtəsidir. Bax uşaqlar fikir verin. Biz bilirik ki, deməli bunun DNA-ları daxil bucaqların nə olacaq? Təmbirlənmələr olacaq. Ümumiyyətlə düzgün fiqurlarda DNA-lar daxil bucaqların nə olur? Təmbirlənmələr olur. Bu da 120 dərəcə idi hər bir bucağa. Deməli DNA bu bucaqla yarıb olur axı. Neçə-neçə bölmüş olacaq? 60 dərəcə. 60 dərəcə, 60 dərəcə. Hamısı 60 dərəcə, 60 dərəcədir. Nəysə, bir dənə bax deməli burada alınan üç bucaqlar 1 2 3 4 5 6 6 üç bucaq bir-birinə nədir? Konkret. Yəni nədir? Bərabərdir. Deməli düzgün 6 bucaqlının DNA-ları onun sahələrə bərabər olan 6 dənə üç bucağa ayırır. Poliqramda, rompda, kvadratda 4 dənə idi. Bunlarda isə 6 dənədir. Aydındır? Və fikir verin uşaqlar. Bura 60-60-dir. Görürsünüz, bu da üç bucaq deməli bərabər olmuş bucaqdır. Bu daxil bucağın tapası olsa bu da olacaq nə dərəcə? 60 dərəcə. Çünki üst bucağın daxil bucaqların cəmi 180 dərəcə bərabər. Burada 60 dərəcə olacaq. Düzdürmü? Deməli burdakı üç bucaq bərabər tərəfi üç bucaqdır. Necə üç bucaqdır? Bərabər tərəfdir. Bura A-dırsa deməli burada A-ya bərabərdir, burada A-ya. Deməli bunlar da A-ya bərabərdir hamısı. Bax bu A yazdığım hissələr var ha. DNA-ların bölündüyü hissələr var ha. Bu düzgün alt bucaqlının xaricə çəkilmiş çevrənin radiusudur. Niyə? Bax, çevrəni burdan çəkəsi olsan, baxın, mən bir dənə çevrə çəkeyim. Bu sənin çevrən. Bu çevrənin daxilində düzgün altı bucağı çəkcək. Şəkli, bu kəsimi ötən bir qaralayaq. Yəni, burada dəqiq çəkə bilmirəm. A, B, C, D, Y, F. Çevrən mərkəzi burada O. O-dan çevrənin halqası birləşdirilən, istənilən düz xətt parçası nə adlanır? Radius. Demək, O, çevrə, hamısı bunlar nədir? Radiuslardır. Dedikdə çevrən mərkəzi ilə çevrənin ixtiyarı nöqtəsindən birləşdirilən parçası nə deyilir? Radius. Deməli, burada qarışdırmayın sizə çevrən çəkmirəm adı ki, xəttlər çox olanda uşaq seçə bilmir. Yəni burdakı R, bax bu A yazdıqlar nədir? Çevrənin radiuslardır. Deməli bir sözlə uşaqlar, R nəyə bərabərdir? Həmin, yəni bir sözlə nə demək istəyirəm? Düzgün altı bucaqlının xaricinə çəkilmiş çevrənin radiusu düzgün altı bucaqlının nəyə bərabərdir? Tərəfinə bərabərdir. Yəni bu bir qaydadır. Mən bu qaydanı sizə şəkil olaraq göstərdim. R nəyə bərabərdir? Yəni A-ya bərabərdir. Oldu. Siz görürsünüz ki, burada alınan üç bucaq hamısı necə üç bucaqlardır? Bərabər tərəfi üç bucaqlardır. Bərabər tərəfi üç bucağın sahib üstü nə idi? S üç bucaq bərabər idi. A kvadrat vurulsun kök 3 bölünsün nə? 4. Düzdürmü? Biz nəyi araşdırırıq? Düzgün altı bucağın sahəsini. Onda S6, yəni S6 nə deməkdir? Yəni düzgün altı bucağın sahəsi bərabərdir. Neçə dənə burada üç bucaq var? 6 dənə. 6 vurulsun A kvadrat vurulsun kök 3 bölünsün 4. Hər birinin sahəsi A kvadrat kök 3 bölünsün 4 də. Burada 6 ilə 4 ixtisar gedir. Qalır burada 2. Burada qalır 3. Olur. 2 də 3 kök 3 A kvadrat. Bu da olur düzgün 6 bucaqlının tərəfi ilə əlaqə düsturu. Fikrim aydındır. Biz dedik ki, A R-ə bərabərdir axı. Siz bu həmin A-nın yerə R yazası olsanız, A R-ə bərabərdir. Düzdür. Onda düsturun bir də olacaq. 3 kök 3 R kvadrat bölünsün 2. Deməli, düzgün altı bucağının tərəfi əlaqə düsturu belədir. Bu düzgün altı bucağının xaricdən çəkilmiş çevrənin radiusu ilə əlaqə düsturu belə olacaq. Kiçik yerə gəlincə, başa düşdünüz, fikrim aydındırsa, yəni uşaqlar düstura kitabda verilib belə. Amma harda alınan verməyibdir. Mən sizə harda alınan göstərirəm ki, sabah düstur yadınıza çıxanda ağız aşağı bu tərəfə qayıtmayasınız. Ağız aşağı deyəndə baş aşağı. Biləsiniz ki, söhbət nədən gedir. Bir də kiçik yerə gəlincə, kiçik yerdə bunun daxilini çəkmiş çevrən nədir? Radiusdur. Sən bunun daxilini çevrə çəkəsi olsan, bu çevrənin əyrisi bunun hər bir tərəfi nə eləməlidir? Toxunmalıdır belə. Toxunmalıdır.
Deməli bu mərkəzdən bax bura bir dənə xətt çəkəsi olsa, bu üçbucağı görürsüz BC üçbucağı. Burada bax bu kiçik radius sayılır. Yəni bu radiusu bax bu üçbucaq həmin bu üçbucaqdır. Buradan bərabər tərəf üçbucağın bax bu təpə nöqtəsindən bax bura bir dənə hündürlük çəksəm, bu hündürlük dedik ki bərabər tərəf üçbucağın istənilən təpə nöqtəsindən çıxan hündürlük həm median, həm də nədir? Təmbüləndir. Bax bu hündürlük bura K yazım bir dənə. Bu düzgün altı bucaqlının daxilinə çəkmiş çevrənin nə idi? Radiusdur. Bu kiçir. Deməli buranı yarı bölür də 30 dərəcə 30 dərəcə. Xasiyyəyə əsasən 60 yarı bölür. Və buranı yarı bölür də, düzdürmü? Deməli ümumi uzunluq A-dırsa, deməli buranı A bölsün 2, buranı A bölsün 2 böləcək. Burada da görürsüz düzbucaq üçbucağı alınır. CKO. CKO düzbucaq üçbucağını demişdik ki 60 dərəcə bucaq qarşısından katet, 30-un qalan duran katetin kötü üstünə bərabərdir. 30 dərəcə bucaq qarşısından. Bax bu deməli R, 60-un qalan duran R 30 dərəcə bucaq qarşısından duran tərəfin, yəni A bölünsün 2-nin kötü üstünə bərabərdir. Yəni kiçik R bərabər olacaq, sıxışdıra bilsəm. Kiçik R bərabər olacaq A kötü üst bölünsün nə 2. Deməli düzgün altı bucaqlının daxilinə çəkilmiş çevrənin radiusu kiçik R bərabər oldu nəyə? A kötü üst bölünsün 2-yə. Oldu uşaqlar? Hə? Fikrim aydındır. Buradan biz A-nın tapası olsa tənasüb üsulu ilə. A kötü üst bərabərdir 2R. A da bərabər olacaq 2R bölünsün kötü 3-ə. Oldu. Gətirib burada, bu düsturda S6 bərabərdir 3 kötü 3. A kvadrat yazmamışsan bura. A kvadratın yerinə bunu yazırsan 2R bölünsün kötü 3 kvadratı bölünsün nə? 2 bərabərdir 2-də 3 kökü 3 vurulsun. Kökü 3-ün kvadratı edir 3. Bu da edir 4 r kvadratı. 3-lər ixtisar gedir uşaqlar. 2-dən 4 ixtisar gedəcək. Qalacaq 2 kökü 3 kiçik r kvadratı. Və salam. Bu sizə nə vaxt lazım olacaq? Deyəcək ki, düzgün altı bucaqlının daxilinə çəkmiş çevrənin radiusu ta ki 5 cm-dir. Bu fiqurun, yəni düzgün altı bucaqlının sahəsini tap. R-i 25 qoyarsan, 25 50 kökü 3 ediləcək. Yəni rahat tapma üsuludur. Artıq əgər sən düzgün altı bucaqlının daxil çəkmiş çevrənin radiusunun radiusa bağlı sahə düsturunu bilmirsənsə, məsələn deyəcək ki, düzgün altı bucaqlının daxil çəkmiş çevrənin radiusu 5 cm-dir. Elə deyəcək bunun fiqurun sahəsində. Sən bu düsturu bilmirsən, necə tapasısan? Necəsi odur ki, belə yazırsan. Səhərdən axşam kimi böləsən, bərabər tərəf üçbucaq olduğunu göstərəsən öz-özündən də, öz-özündən danışasan orada imtahanda. Yazı tapasan. Yox, düstur bilirsənsə belə eləyəsən. Düstur bilmirsənsə özü əziyyətə salıb həll eləyəsən. Onu bilmirsənsə heç nə. Çıx gəl. Çıx gəl imtahandan. Bu qədər. Sualınız var. Dərsimiz bu qədər. Bu da fiqurların sahəsi mövzusundan dörd bucaqların sahəsi ilə bağlı dərs idi. Sağ olun. Növbəti dərslərdə görüşənədək.